Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə, Ləriq rayonunun Veri Əliyabad kəndində torpaq sürüşməsi baş verib. Nəticədə kənddə yerləşən 3 fərdi yaşayış evinin istismarı üçün ciddi təhlükə yaranıb. Bununla bağlı mütəxəssislərin verdiyi rəyə əsasən, sakinlərin təhlükəsizliyinin təmin edilməsi məqsədilə sürüşmə zonasında yerləşən evlərdə yaşayan ailələrin təhlükəsiz əraziyə köçürülməsi zərurəti yaranıb. Qeyd olunanları nəzərə alaraq Fövqəladə Hallar Nazirliyinin Cənub regional mərkəz tərəfindən həmin evlərdə yaşayan ailələrin müvəqqəti yaşaması üçün 3 üç ədəd çadır मगर एव क्रूप